Bakı-Tbilisi-Qars dəmir yolu xətti ilə ötən il 1 milyon 800 min ton yük daşınıb. Bu ilin sonuna qədər isə dəmir ipək yolu ilə 4 milyon ton yük daşınması nəzərdə tutulur. Bu sözləri Real açıqlamasında Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanov deyib. Onun sözlərinə görə Bakı-Tbilisi-Qars işə düşəndən bugünə dək 500-dən çox konteyner daşınıb. Buna baxmayaraq layihə istiqamətində tamamlayıcı işlər davam etdirilir. 846 kilometr yolun, bir də qayda qonun, yol hissəsi başdan başa 846-nın hər yerdə hazırdır. Elektrik şəbəkəsi işləri Azərbaycan ərazisində bizim elektrik şəbəkəsində problemimiz yoxdur. Amma yeniləşməsini davam edəcəyik. Çünki 30%-i bizdə yenidir, qalanı yeni deyil. Onları yeniləşdirmək lazımdır. Signal və işarə vermə hissəsini yeniləşdirməkdə davam edəcəyik. Bunu edirik bu günləri. Gürcüstan ərazisində olan 267 kilometrin 183 kilometri yenidən qurulub Azərbaycan maliyyəsi hesabına, Azərbaycan şirkətləri tərəfindən 4,4 kilometr tunel artıq başa çatıb, 79 kilometr Türkiyə ərazisindəki yol hazırdır, ancaq orada elektrik şəbəkəsi yoxdur. Ondan sonra o bütün məsələlər belə də deyək ki, o qədər də yüksək kəviyyət, kəmiyyətli deyil. Amma yol hazırdır. Yol hazırdır. Yəni, bu günləri yük daşıyanlar sərbəst surətdə bu şeydən demək, maşrutdan istifadə edib yükünü apara bilər. Bakı-Tbilisi-Qars dəmir yolu xətti ilə yük daşımalarında iştirak etmək istəyən ölkələrdən biri də İrandır. İran bu layihəyə qoşulmaq üçün bu ilin sentyabrında Astara-Rəş dəmir yolunun tikintisinə başlamağı planlaşdırır. Bu dəmir yolu xətti Şimali Avropanı Cənub-Şərqi Asiya ilə birləşdirən Şimal-Cənub dəhlizinin bir hissəsidir. Yeni xətt eyni zamanda Azərbaycan, İran və Rusiya dəmir yollarını da birləşdirəcək. Azərbaycan dövlətinin Astara-Rəş demək yolunun İkincisi üçün kreditin imzalanma mərasiminin şahidi olacaq. Bununla da yolun tam, demək, iki böyük körfəzin, Fin körfəzinin və Fars körfəzinin birləşməsinin, şimal cənubunun quru hissəsinin, 7000 kilometr yolun quru hissəsinin, 5200 kilometr yolun artıq 7000-liyin 5200 quru hissəsinin tamamlanmasının, o qalan hissəsi, hansı çatışmır hissəsinin tikintisinə start verilməsinin demək şahid olacaq. Yəni, bu kredit artıq ayrılır. Bir neçə texniki məsələlər başlayacaq keçməyə, 2-3 ay, 5 ay. Və hesab edirəm ki, bu ilin ortalarına sentyabr ayına ola bilsin ki, artıq bu tikinti burada başlanacaq. Layihəyə maraq göstərən ölkələr barədə danışan Xarici İşlər Naziri Elmar Məmmədyarov bildirib ki, bununla bağlı danışıqlar aparılır. Böyük maraq göstərən buna Hindistandır. Hindistanların Bombay, Mumbai şəhərindən Avropaya yükləri daşımağı da 60 gündən çox vaxt tutur. Mən keçən il Vietnamda səfərdə olarkən onlar da çox böyük maraq göstərdilər. Çünki onlar dedilər ki, onların eksport potensialı 204 milyard dolar, onlardan 44 milyard dolar göndərirlər Avropaya. Onlar da çox maraqlanırlar ki, əgər siz xəritəyə baxsınız ki, bu dəhlizdir, istifadə eləsinlər. Mən inanıram, bunun böyük gələcəyi var. İlk növbədə ona görə də biz 4 ölkələr, İran, Azərbaycan, Gürcüstan, Türkiyə. Amma mən gəndə deyirəm, bunun imkanı, belə bir imkan açıldı Bakı-Tbilisi-Qars təhvil verəndən sonra. Bakı-Tbilisi-Qars böyük bir geostrateji, ingiliscə deyirlər game changer. Bu, bütün dünyada dəyişdirilən məsələsi olacaq, regionda da, həm də ümumiyyətlə dünyadadır. Bakı-Tbilisi-Qars layihəsinin həyata keçirilməsi iqtisadi səmərəlilik, sürət və vaxt tezliyi, təhlükəsizlik və etibarlılıq baxımından böyük əhəmiyyət kəsb edir. Layihənin icrasına 2007-ci ildə başlanılıb, bu layihənin reallaşması ilə Asiyadan Avropaya böyük həcmli yüklərin daşınması həyata keçiriləcək və bu böyük maddi gəlir deməkdir. Bakı-Tbilisi-Qars dəmir yolunun açılmasının bir məqsədi də bölgədə yeni enerji dəhlizi yaratmaqdır. Azərbaycanın neft-kimya məhsullarının bu xətt üzərindən
bütün dünyaya çatdırılması planlaşdırılır. Bakı-Tbilisi-Qars sadəcə bir dəmir yol layihəsi deyil, tarixi İpək yolunun təkrar canlandırma, bölgə ölkələri ilə iqtisadi, ictimai və mədəni əlaqələri möhkəmləndirmə layihəsidir. Bu dəmir yol vasitəsilə Avropada Türkiyə, Gürcüstan, Azərbaycan üzərindən Orta Asiya və Uzaq Şərq arasında dəmir yolu ilə sabit yük və sərnişin daşımalarını təmin edəcək. Layihənin maliyyələşdirilməsinə başlayandan 2017-ci ilin oktyabrına qədər Dövlətinin Fondu tərəfindən Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə ümumilikdə 640,3 milyon dollar. Bundan başqa, yanvar-sentyabr ayları ərzində 10,1 milyon dollar vəsait ayrılıb.